Sonra bir gün geldim eve, bir akrancı bu şeyde de bilene geldim. Gecəni yata bilmədim. Yəni qaytardım, titrətmə gəldi. Ürəyim bulanır. Əlləğim əsir, yəni heç cürə yata bilmədim. Başım ağrısı bir yandan. Belə gəldim, skoriya zəng elədi. Skori gəldiyinə vurdu. Biraz keçdi, gördüm yox, düzəlmir. Yenə skoriya zəng elədi. Gəldi. Gördüm yox, ürək. Skoralık değil. 25 yaşlı Nizami Eyvazov yerli telekanalların birində operator kimi çalışır. Bir müddət əvvəl səhhətində problemlər olduğundan xəstəxanaya müraciət edən həmkarımız analizlərini verəndən sonra həkimlər onun hepatit B xəstəliyinə yoluxduğu barədə məlumat veriblər. Kütləvi informasiya vasitələrində Azərbaycan Yazıçılar Birliyinin üzvü şairə Məryəm Şahverdivanın da hepatit C virusuna yoluxduğu barədə məlumat yayılmışdı. Şairə də bu xəstəliyə dişlərinin müalicəsi zamanı yoluxduğunu deyir. Həm gənc operatorun, həm də şairənin yoluxduğu hepatit xəstəliyi dünyada ən çox rast gəlinən xəstəliklərdəndir. Hepatitlərin törətdiyi ən təhlükəli fəsadlar isə qaraciyər sirozu və ya qaraciyər xərçəngidir. Paytaxtın ilk stomatoloji klinikalardan birinin həkim stomatoloğu Hikmət Baxışov hepatitə yoluxmanı mümkün edən səbəblər arasında istifadə olunan alətlərin steril olmamasını göstərir. Onun fikrincə, əslində hər bir alət 2 saat yarım müddət ərzində sterilizasiya olmalıdır. Bir neçə dəfə istifadə olunan alətlər yuyulmuş və fırçalanmış halda xüsusi dezinfeksiya məhlullarına yerləşdirilir. İqqa dezinfeksiyadan sonra hepatit virusu daxil olmaqla müxtəlif yoluxucu viruslar məhv edilir. Bu məhlullar 6-7 gündən bir təzələnir. Bu müddət ərzində təsir effekti bu məhlulların qalır. Bundan sonra yuyulandan sonra alətlər axar suda 5-10 dəqiqə müddətinə qədər yuyulur təmizliklə. Yuyulduqdan sonra artıq xüsusi qurudulma aparatına, yəni sterilizatora qoyulur. Quru hava sterilizatoruna 180 dərəcədə yarım saat, 1 saata qədər qalır. Paketlənmiş vəziyyətdə paketlənir və onlara artıq heç bir hava təması, digər bakteriyalar təmas eləmir. Və 134 dərəcədə xüsusi təzyiq altında digər Avropa ölkələrinin istehsalı olan xüsusi şkaflar var, yəni alətlər, aparatlar, bunlar avtoklav adlanır. Xüsusi təzyiq altında neçə megabara qədər, bir neçə megabara qədər təzyiq qalxır və bu təzyiq altında paketlərdən maye buxarı təmas eləyir və hepatit B, hepatit C kimi daha çox infeksiyon yəni virusları öldürür. Həkim stomatoloq alətlərin sterilizə olub-olmasını onların sterilizədən əvvəl və sonrakı rəng göstəricilərinə görə bildiyini deyir. Yəni alətlərin olduğu paketlər sterilizədən əvvəlki olan rəngini dəyişib şabaldı rəngi olur. Bundan əlavə o pasiyentə xidmət göstərəcək otaqdakı əl çatmaz yerlərin və havanın təmizlənməsi üçün antiseptik buxar yayan xüsusi avadanlıq və ultrabənövşəli şua lampalarının olmasının vacibliyini vurğuladı. Hepatitə gigiyenik normalara ciddi fikir verməyən stomatoloji klinikalarla yanaşı, tatu, piercing, bərbər və gözəllik salonlarına da yoluxmaq mümkündür. Belə ki, hepatit xəstələrinin istifadə etdiyi dırnaq qayçısı, tərəş bıçağı, diş fırçası kimi alətləri digərlərin təkrar istifadə etməsi virusa yoluxma ehtimalını dəfələrlə artırır. Bundan əlavə eyni iynə ilə edilən peyvəndlər, döymə və s. kimi əməliyyatlar da yoluxma üçün əsas ola bilər. Daha çox qan vasitəsilə yayılan bu xəstəliklə bağlı hazırki vəziyyətə gəldikdə isə statistika azalma olduğunu göstərsə də, hər halda vəziyyətin o qədər də ürək açan olduğunu demək mümkün deyil. Belə ki, ötən il viruslu hepatitə 524 nəfər yoluxub. Paytaxt xəstəxanaların birinin cərrahiyyə və orqan transplantasiya şöbəsinin müdiri Mir Cəlal Kazımi təkcə dializ xəstəliyinə yoluxanların ümumi sayının 35%-ni hepatit xəstələri olduğunu deyir. Transplantoloq eyni zamanda əməliyyat etdiyi qaraciyər xəstələrindən 75-80%-nin hepatit virusu daşıyıcıları olduğunu bildirdi. Bunun da uzaq nəticələri dediyim kimi qaraciyər sirozu, qaraciyər şişi və nəhayətində əməliyyatdır. Əməliyyat özü böyük bir əməliyyatdır və qaraciyər sirozu olduqdan sonra onun yeganə müalicəsi qaraciyərin transplantasiyası, qaraciyərin köçürülməsidir. Böyük bir prosesdir, istər mali cəhətdən, istər mənəvi cəhətdən. Çünki böyük külli miqdarda pul lazımdır və ailədən bir nəfər canlı orqanının bir hissəsini verməlidir ki, əməliyyat olunsun, mütləq qohum olmaq şərtinə. Bu xəstəlikdən müalicə olanlar öz gündəlik qidalarına diqqət etməlidir. Onlar kəskin qidalardan, spirtli içkilərdən, siqaretdən imtina etməlidir. Yemək rasionlarında meyvə tərəvəz, təzə balıq, mal ətin xüsusi çəkisi yüksək olmalıdır. Hepatit A və B əleyhinə vaksin olsa da hepatit C-yə qarşı peyvənd hələ də yoxdur. Ümumdünya Səhiyyə Təşkilatı məlumatına görə yer əhalisinin 4%, yəni 250 milyondan çox insan hepatit C-yə yoluxub. Deməli, ən yaxşısı xəstəliyə qarşı mövcud peyvəndlərin vaxtında vurulması,
və xəstəliyin peyvənd olmayan kateqoriyasından qorunmaqdır. İlk növbədə əhaliyə xidmət göstərilən yerlərdə maksimal dərəcədə ehtiyatlı olmaq. İsmail Fətəliyev, Seyid Ülvi Eyvazov, Sultan Məmmədov, Namiq Abdullayev.